4 saylı dost mərkəzində əhalinin məşğulluğu, əmək, əlillik, sosial müdafiə və təminat sahələri üzrə 132 xidmət bir pəncərədən təqdim ediləcək. Tibbi, sosial ekspertiza və protez ortopedik xidmətlərin göstəriləcəyi bu dost mərkəzi gün ərzində 800 vətəndaşı qəbul edə biləcək. Mərkəzə 230 nəfər könüllü dost proqramı üzrə isə 50 könüllü çalışacaq. Burada 142 çağrı mərkəzi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin BMT agentlikləri ilə birgə layihəsi olan Art School İnklüziv İncəsənət Məktəbi də fəaliyyət göstərəcək. Layihə çərçivəsində ildə orta hesabla 150-250-nin təlimlərdən keçməsi nəzərdə tutulur. Dost Agentliyi 1-ci Vice-Prezident Mehriban Əliyevanın təşəbbüsü, dövlət başçısının imzaladığı fərmanla 2018-ci ildə yaradılıb. Fəaliyyət göstərən 3 dost mərkəzində indiyədək 330 mindən çox şəxsə xidmət göstərilib və vətəndaşların xidmətlərdən məmnunluq dərəcəsi 97,2% təşkil edir. Hazırda Gəncə, Abşeron, Bərdə, Quba, Sabirabad, Sumqayıtda bu cür mərkəzlərin yaradılması üzrə layihələndirmə, təmir, tikinti işləri aparılır.